ki burada işlerin çoxu görülüb, amma həm də yeni işler de hələ qarşıda bizi gözləyir və təbii ki orada həm də innovativ yanaşmalar özünü əks etdirəcək, eləmi? Təbii ki, yəni bu yəni məktəblərlə bağlı danışdıqda iki məsələ önəmlidir. Böyük qayıdışla bağlı xüsusilə danışırıqsa, ötən il bilirsiniz ki biz Ağalı məktəbində artıq tədrisimiz davam edir. Bu il həmin təhsil müəssisəsində 11 sinifdə 120 şagird artıq o təhsilini davam etdirəcək. Demək olar Azərbaycanın bütün, demək olar bütün bölgələrimizdə məktəb tikintilərimiz davam edir. Burada mən işi iki yerə bölərdim. Təbii ki, birinci infrastrukturun yaradılmasıdır. Bu istiqamətdə biz müxtəlif dövlət qurumları ilə əlaqəli şəkildə, koordinasiya olunmuş bir şəkildə bu prosesi idarə edirik. Təbii ki, bəlkə də işin düzdür. Müəyyən mənədə asan hissəsi həmin infrastrukturu qurmaqdır. Amma tədrisin təşkili, yəni təhsil alanları, az yaşlı uşaqları, müəllimləri və digər valideynləri həmin əraziyə köçdükdən sonra onların iştirakı ilə məktəb işini qurmaq öz-özlüyündə kifayət qədər mürəkkəb bir işdir. Həmçinin bu ciddi bir psixoloji düşünürəm məsələdir. Çünki həmin uşaqlar üçün yeni bir mühitdir, hamı üçün yeni ev, düzdür dədə-baba torpaqlarına qayıdır insanlarımız. Amma az yaşlı uşaqlar üçün bu proses düzgün idarə olunmalıdır. Müəllimlər üçün bu yeni məktəblərdir. Bu məktəblərin hər biri ən böyük zövqlə və çox böyük zövqlə və innovativliklə seçilən məktəblərdir. Bu il bilirsiniz ki, Füzuli şəhərində Mirzə Uluq bəy adına bir nömrəli məktəbin açılışı oldu. Özbəkistan Respublikasının prezidenti, Azərbaycan Respublikasının prezidentinin iştirakı o cümlədən bu ölkələrin birinci xanımlarının iştirakı ilə. Yəni bu məktəb həqiqətən də Azərbaycan üçün çox böyük, həm də mənəvi bir hədiyədir və mən istəyərdim bunu xüsusi olaraq vurğulayım. Eyni zamanda Şuşa şəhərindəki məktəbimiz məncə yəqin ki, yaxın vaxtlarda medianı həmin məktəblə tanış etmək imkanımız olacaq və sizin vasitənizlə geniş ictimaiyyət də bu məktəbi görəcək. Ən müasir, ən innovativ yəqin ki, məktəbimiz olacaq bu məktəb. Çünki özünün istər təchizatı baxımından, istər məzmunu baxımından tamamilə yeni bir yanaşma bu məktəbdə tətbiq etməyi düşünürük. Yəni, əsas məqsədimiz hər bir şeyi həmin məktəblərdə yenidən başlamaqla yeni bir keyfiyyət standartı da ortaya qoymaqdan ibarətdir və inanıram ki, məhz bu məktəblərimiz çox yaxın gələcəkdə Azərbaycan təhsilinin flaqmanlarına çevriləcəklər.